Qatardan düşüb minməyə tələsin. Hüdud xəttindən kənara çəkilin. Bizim üçün fərqli görünsə də, bu metropoliten işçilərinin hər gün etdiyi işin bir hissəsidir. Bakı metropoliteni düz 56 ildir ki, yerin altında vətəndaşlara xidmət edir. Sıxlıq, izdiham, qaçaqov metroda iş prosesinin hər gün müşahidə olunan hissəsidir. Zaten 40 ildən artıq metropolitendə təlimatçı maşinist vəzifəsində çalışır. Ona baxaraq, ondan belə deyim, ilham alaraq bu vəzifəni, bu peşəni seçdi. Maşinist olmaq ümumiyyətlə məsuliyyətli işdir. İntizam tələb edən işlərdəndir. Başınıza gələn ən maraqlı stansiya? Sərnişin qapının döydü, Nərman stansiyası. Qapını araladım və soruşdum ki, nə lazımdır? Dedi ki, bəs mən imtihana gedirəm, onlar mən sizin yanınızda gedim. Mən də ona başa saldım ki, təbii ki, buna icazə verildi. Kənar şəxslərin maşinist kabinəsində gedilişi qadağandı. Bakı metropoliteni səhər saat 6-dan gecə 24:00-a kimi işləyir. Əməkdaşların gündəlik qrafiki gərgindir. 28 May stansiyası, Cəfər Cabarlı stansiyasına və İçəri şəhər xəttinə keçik. Şəhərin tıxacından əksəriyyətimizin üst tutduğu ən sürətli nəqliyyat vasitəsi olan Bakı metrosu gün ərzində 700 mindən çox sərnişin qəbul edir. Günün 3 vaxtında gür saatları olur bütün xətt üzrə. Amma 28 may stansiyasında demək olar ki, müxtəlif istiqamətlərdən sərnişin yola salırıq, qəbul edirik deyə. Burada keçid stansiyası olduğuna görə demək olar ki, burada hər gün gür vaxtlarına təsadüf eləyir. Xüsusilə bu cür pik saatlarda sərnişinlərin qatara düşüb minmə təhlükəsizliyinə platforma növbətçiləri nəzarət edir. Məncə, işini sevməyən metropolitində işləyə bilməz. Çünki işimiz çox təhlükəlidir, məsuliyyətlidir. Belə deyim də, yəni insanların buradan hərəkət etməsi, mənzil başına çatması bizim üzərimizdədir də, belə deyim, məsuliyyəti bizim boynumuzdadır. Bəzən olur ki, bizi yorurlar. İşimizi gördüyümüz halda belə yəni bizi incidirlər, amma yəni xoşdur da bu, hər işin çətinliyi də var, asan yeri də var. Metropoliten əməkdaşlarının peşə bayramı təlim-tədris mərkəzində qeyd olundu. Təbrik edib uğurlar arzuladı Günay Sevinç, Novruz Kazımov, Əli Abbasov, Xavər Zayrova, ASTV Xəbər.